Nəftsala şəhərinin su təchizatının yaxşılaşdırılması istiqamətində tədbirlər davam etdirilir. Şəhərə çəkilən yeni magistral su kəmərinin yarısından çoxu inşa edilib. Su təchizatının yaxşılaşdırılması məqsədi ilə yeni magistral su kəmərinin və su anbarının tikintisi üzrə işlərin 50% icra olunub. Layihəyə əsasən sakinləri dayanıqlı və təhlükəsiz içməli su ilə təmin etmək üçün su mənbəyi Şirvan-Muğan su kəməri seçilib. Burda Neftçala şəhərinə özaxımlı rejimdə suyun verilməsinin təmin etmək üçün Salyan şəhəri yaxınlığında nisbətən relief baxımından yüksəklikdə həcmi 7500 kubmetr olan su anbarı inşa edilir. Buna parallel olaraq su anbarından Neftçala şəhərinə qədər 560 mm diametrli polietilen borularla 44 kilometr uzunluğunda magistral su kəmərinin inşası davam etdirilir. Hazırda su anbarının tikintisi üzrə işlərin 40%-dən çoxu icra olunub. Majistral kəmərin isə 22 kilometrlik hissəsində işlər yekunlaşıb. Tikinti quraşdırma işlərinin bu ilin noyabrında başa çatdırılması nəzərdə tutulur. Yeni tikilən magistral su kəməri Neftçala şəhərindəki mövcud şəbəkəyə birləşdirildikdən sonra suyun verilməsi təmin ediləcək. Neftçala şəhərinin magistral su kəmərinin tikintisi işləri qrafikaya uyğun davam edir. Artıq kəmərin 50% izr olunub ə və eyni zamanda tikintinin başa çatdırılması üçün tələb olunan əlavə investisiyanın ayrılması təmin olunubdu. İşlər qrafikə uyğun davam edir və noyabr ayında kəmərin, eyni zamanda anbarın inşası yekunlaşacaq və Şirvan Buğan qrup su kəmərindən gedərlənən kəmərlə Neftçala şəhərinə iki qəsəbəyə içməli suyun verilməsi təmin olunacaq. Bu müddətdə mütəxəssislərimiz tərəfindən Neftçala rayonunun digər kənd və qəsəbələrinin su təchizatının yaşlaşdırılması ilə bağlı layihə simetrik işləri aparılır. Qeydədəki son vaxtlar Kürçayında suyun azalması səbəbindən çodluğun yüksəlməsi suyun keyfiyyətinə təsir edib və onu içməyə yararsız hala salıb. Buna görə də rayon mərkəzinin eləcə də ətraf kənd və qəsəbələrin içməli su olan tələbatı maşınlarla daşınan su hesabına təmin olunur. Hazırda hər gün Salyan rayonundan 30-dan çox maşın vasitəsi ilə su daşınır. Daşınan su məhəllələrdə quraşdırılmış çənlərə, həmçinin kəndlərdəki modul tipli süpürgəci qurğuların anbarlarına doldurularaq əhaliyə verilir. Ahalıya verilən içməli suyun keyfiyyətinə səyyar laboratoriyalar tərəfindən mütəmadi olaraq nəzarət olunur. Nəftçala şəhərinin su və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi çərçivəsində gələcəkdə Nəftçala şəhəri, Eləcədə şəhər mərkəzinə bitişik banka və Kürkənd qəsəbələrində 118 kilometr içməli su, 116 kilometr kanalizasiya şəbəkələri, 8.6 kilometr kanalizasiya kollektoru və tullantı sularının təmizlənib zərərsizləşdirilməsi məqsədi ilə tullantı su təmizləyici quruğunun inşası planlaşdırılır.